Cavanşir. Həbsdən çıxıb. Çox çətin adamdır. Həmişə azadlıqda da. Nə qədər murdar işlər varsa, hamısının sahibi budur. Bu aləmin adlı sanlı birisidir. Bugündən bu aləm başlayır, başında da mən varam. Hikmətin daha kimi var? Bir qızı var. O da ona çoxdur. Onun mənə dostunu və düşmənini tap. Hədəf bizdir. Düşmənləri bir deyil, iki deyil, üç deyil. O zaman ona de ki, Hikmet deyir ki, onun yer üzündə bağışladığı heç kimsəyi saxlamayacaq.